bəzi zərər çəkmişlər və məxsusilə qadınlar ki orada zərər çəkiblər, işkəncələr görüblər və digər kişilər ki onlar da qeyri-əxlaqi, qeyri-insanı orada işkəncələrə məruz qalıblar. Onlar efirə çıxmağa imtina eləyəndə əsas səbəb kimi bilirsiniz nəyi göstərirlər? Deyirlər, bizim orada işkəncədə iştirak eləyən və gördüyümüz generallar hələ azadlıqda və vəzifə başındadır. Və bəziləri hətta deyir ki, nə qədər Xanlar Vəliyev və yaxud da hərbi prokuror Xanlar Vəliyev və yaxud da onun müavini Şəfaət İmranov və yaxud da korpus komandiri Hikmət Həsənov azadlıqda və vəzifə başındadırsa, biz özümüzü təhlükəsizlikdə və əmində hesab eləmirik ki, biz çıxaq danışaq və sonra onlar bizim başımıza min oyun aça bilərlər. Soruşanda ki, niyə axı belə düşünürsünüz? Deyirlər, axı 5 il bundan öncə onlar eləyiblər. İyulun 13-də Bakının Yasamal rayon məhkəməsində tərtər işi üzrə araşdırma aparan Kim TV-nin redaktoru Abid Qafarova qarşı xüsusi cinayət ittihamı qaydasında şikayətə baxış davam etdirilmişdi. Məhkəmə Abid Qafarova Cinayət Məcəlləsinin 147.1 və 148-ci maddələri ilə təqsirli bilərək 1 il azadlıqdan məhrum etmişdi. Məhkəmədən 2 gün öncə kanalımıza müsahibə verən Abid Qafarov baş verən hadisələrdən, işin gedişatından həbs sifarişinin verildiyi qənaətində olduğunu, həbs ediləcəyini bildiyini demişdi. Ona qarşı irəli çəkilən iddiaları birmənalı şəkildə təksib edən Abid Qafarov şikayətçi olan 7 müharibə iştirakçısının bəzilərinin şikayətini geri götürməsini də bu cinayət işinin qurma olduğunu əsas olaraq qəbul edir. Abid Qafarov heç kimi təhqir etmədiyini, dediyi ifadələrin təhqir olaraq qiymətləndirildiyi halda belə konkret şəxslərə qarşı deyil, ümumi ifadələr işlətdiyi üçün bunun ittiham edildiyi müvafiq maddələrə uymadığını bildirmişdi. Məhkəmələrin gedişatı və araşdırmaçının bir il həbsinə səbəb olan hadisələr barədə detallı şəkildə Abid Qafarovun öz dilindən eşitək. Mən deyərdim ki, ümumiyyətlə, bax bugünkü situasiyanın, yəni mənim məhkəməyə verilməyim və həbsimə cəhd. Əslində bu 2017-ci ildən başlayıb. 2017-ci ildə bildiyimiz kimi may ayının 5-i 4 qurum ölkədə və orduda geniş miqyaslı xəyanətin olması barəsində bəyanat verdilər və bunun da ardınca tərtərdə atılmış bir hərbi hissədə, tərk edilmiş hərbi hissədə həm hərbiçilərə, həm də mülki şəxslərə işgəncələr verilməyə başladı. Və bu işgəncələrdə İnsanlardan tələb olunan iki şeydən biri idi. Ya öz əleyhinə ifadə verməlisən, etiraf eləməlisən ki, sən xəyanət eləmisən və yaxud da kiminsə adını çəkib, kiminsə üzünə durmalısan. Və çox təəssüf ki, Azərbaycan ordusunun hərbi qulluqçularına $500 müqabilində özlərini və namuslarını ermənilərə satmaq kimi belə bir ittiham onlara irəli sürülürdü. Bildiyimiz kimi, rəsmi olaraq 9 nəfər bu işgəncələr altında dünyasını dəyişib və hal-hazırda 30 nəfər də həbsdədir, müxtəlif 12 il, 16 il və s. və laxır. Və bu iş təkrarən, baxmayaraq ki, ilk mərhələlərdə məhkəmə prosesi oldu, amma bu əlbəttə ki, qanun edici deyildi. Yəni, heç kimə siz deyil ki, son 20 ildə ya 25 ildə bizim məhkəmələr ümumiyyətlə ədliyyə sistemi nə gündədir. Kaspian İnformasiya Mərkəzi olaraq ki rəhbəri Hacı Ramin Buzovnalıdır. Onunla birlikdə bu işə qoşulduq. Təşəbbüs elə Hacı Ramin Beydən gəldi. Və biz bu işə qoşulduq. Yenə də Şuvalan Buzovnadan durub Tərtərə gedirdik. Yəni, çox sayılı səfərlərimiz olurdu. Elə səfər olurdu ki, bir səfərə, misal üçün, 4 zərər çəkmişdən müsahibə götürürdük. Amma elə müsahibə olurdu ki, yalnız bir zərər çəkmişdən müsahibə götürürdük. Bəzi zərər çəkmişlər və məxsusilə qadınlar ki, orada zərər çəkiblər, işgəncələr görüblər. Və digər kişilər ki, onlar da qeyri-əxlaqi, qeyri-insanı orada işgəncələrə məruz qalıblar. Onlar efirə çıxmağa imtina eləyəndə əsas səbəb kimi bilirsiniz nəyi göstərirlər? Deyirlər, bizim orada işgəncədə iştirak eləyən və gördüyümüz generallar hələ azadlıqda və vəzifə başındadır.
Və bəziləri hətta deyir ki, nə qədər Xanlar Vəliyev və yaxud da hərbi prokuror Xanlar Vəliyev və yaxud da onun müavini Şəfaət İmranov və yaxud da korpus komandiri Hikmət Həsənov azadlıqda və vəzifə başındadırsa, biz özümüzü təhlükəsizlikdə və əmində hesab eləmirik. Ki, biz çıxaq, danışaq və sonra onlar bizim başımıza min oyun aça bilərlər. Soruşanda ki, niyə axı belə düşünürsünüz? Deyirlər, axı, 5 il bundan öncə onlar eləyiblər. Xatırlayırsınızsa, 2021-ci ilin may ayında bu geniş rezonans ki verdi, bir neçə kanal bu mövzunu işıqlandırırdı. Hərbi prokuror Xanlar Vəliyev müsahibə verdi, dedi ki, tərtər işi nağıldı və bu barədə danışanlar nağıl danışırlar. Amma sonra nə baş verdi? Biz bu işi davam elətdirdik, birgə müştərək şəkildə digər kanallarla. Sentyabr ayının 20-si Baş Prokurorluğun qarşısında bir aksiya keçirildi zərər çəkənlər tərəfindən. Bu sırf hüquqi aksiya idi, ərizələrin təqdim olunması, amma çəkilişlər və s. və laxır. Heç bir reaksiya olmadı. Dekabr ayının 7-si Prezident aparatının qarşısında aksiya cəhd edildi və İçəri Şəhər Metrosunun qarşısında baş tutdu. Və 7 dekabr aksiyasından sonra biz nə müşahidə elədik? Üstündən 10 gün keçəndən sonra 17-18 dekabr tarixində Baş Prokurorluq elan etdi ki, tərtər işi üzrə yeni istintaq başladı. Deməli, yeni istintaqın başlanması artıq onun göstəricisi idi ki, hərbi prokurorun deməsi ki, bu nağıldır. Və hətta may ayında Baş Prokuror Kamran Əliyevin də deməsi ki, tərtər işi barəsində danışmaq absurddur, kim danışırsa səs-küy salır. Bu artıq o demək idi ki, əvvəl bu mövqeyi qoymuşlar ortaya, bu düz deyildi, artıq bizə təzyiqlər başladı. Özlər özlərini ifşa elədilər, normal və sivil ölkələrdə istər Baş Prokuror olsun, istəyir hərbi prokuror olsun, fərqi yoxdur vəzifədən. Yəni, bu cürlə ziddiyyətdən sonra mütləq şəkildə istifa verirlər. Yanvar ayının 28-də Kaspiyan İnformasiya Mərkəzinin əməkdaşı, hüquqşünas jurnalist İlham Aslanoğlu həbs edildi. Bu ərəfələr idi ki, biz gedirdik, qəbirləri ziyarət edirdik və s. və laxır və onu həbs eləmək üçün bir şəhid ailəsinin adından istifadə elədilər. Və sonra apellyasiya məhkəməsində biz həmin ailəni tapdıq, onlarla söhbət edirdik. Məlum oldu ki, atanın heç xəbəri yoxdur. Adından bir etibarnamə alıblar. Və o etibarnamə ilə ərzə tərtib eləyib, İlham Aslanovu həbs elətdiriblər. 40 gündən sonra o azad oldu, amma buna baxmayaraq ikinci dəfə yenə də bir şəhid ailəsini onunla üz-üzə qoydular və üz mimikası ilə güya təhqir edib kimi bir ekspertiza rəyi ortaya qoyuldu və İlham Aslanovu oğlunun toyundan bir gün əvvəl həbs edildi və biz bilirik ki, İlham Aslanoğlunun toyuna da polis baskını oldu. Nə İlham Aslanoğlunun bir siyasi ambisiyası var idi, yəni bir hakimiyyət iddiası olsun ya vəzifə iddiası, nə də mənim. Bəli, 2020-ci ildə mən parlament seçkilərində iştirak elədim, namizəd idim və düşünürəm ki, yaxşı bir kampaniya keçirə bildim və bu siyasi arenaya start-up üçün məncə kifayət qədər qənaət bəxş sayıla bilərdi, amma burada mən seçkilərə ona görə qatılmadım ki, mən kreslo istəyirəm və yaxud da mandat istəyirəm. Xeyr, mən ölkəmdə ədalətin olmasını istəyirəm. Amma bu ədaləti təmin etmək üçün, yaratmaq üçün səlahiyyətə ehtiyac var. Yəni, əgər səlahiyyət bugün mandatlandırsa, mandatlandı vəzifə ilə, ya kreslo ilə isə kreslo ilə, amma istəyərdim izləyicilər də bir bunun üzərində düşünsünlər ki, nə qədər ki, ədalətli kişilər səlahiyyət başında olmayacaq, bizim əsgərimiz də təcavüz olunacaq, təcavüzə məruz qalacaq, qadınlar da, uşaqlar da qətlə yetiriləcək, orduda əsgərləri qətlə yetirib, daxil orqanlarında çıxardacaqlar, yoxa çıxardacaqlar, heç kim də bilinmir və bu faciələr getdikcə yaşanacaq. Ona görə heç kim düşünməsin ki, bu mübarizə aparan insanlar ya vəzifə, ya kreslo üçün bunu edirlər. Xeyr, hərbi prokurorluğun qarşısında aksiya olandan sonra Xanlar Vəliyev belə bir müsahibə verdi ki, mən niyə istefa verməliyəm ki? Mən əslində Xanlar Vəliyevlə razılaşıram. Yəni, siz istifa verməli deyilsiniz, siz işdən çıxarılmalı deyilsiniz. Yəni, sizin barənizdə kifayət qədər ifadələr var ki, siz birbaşa həbs olunmalısınız. Yəni, əsas söz budur. Amma ən azından bir siyasi etikaya görə, niyə istifa verməlisiniz, bu sual maraqlandırırsa, çox qısa cavabı var.
Yəni, bir il bundan öncə deyirdiniz, nağıldır, amma sonra çıxıb etiraf elədiniz ki, orada ölənlər olub. Bir nəfər ölən olubsa, əgər deyirsinizsə ki, siz gələnə qədər, orada rəsmi 9 nəfər qətlə yetirilib. 8 nəfəri hərbi prokurorluğun işə müdaxiləsindən sonra qətlə yetirilib. Və sizin deməyiniz ki, mən olmasaydım, müdaxilə etməsəydim, daha nələr olardı? Bu, əslində, bizi daha çox böyük özündə ifşa edici bir motivlər saxlayan bir bəyanatdır. Mənim şəxsi məhkəməyə verilməmişdən öncə bizə siqnal daxil olmuşdu ki, bəzi qaziləri hərbi prokurorluq öz yanına toplayır, onlara müəyyən tədbirlər keçirilir və s. və laxır. Düzdür, biz bilmirik həmin qazilər kimdir, amma bizə daxil olan siqnala görə tezliklə qazilərin əli ilə hansısa bir işin çevriləcəyini proqnozlaşdırırdık. Sözün açığı mən düşünməzdim. Çünki ki bu mənimlə yaşanacaq. Niyə görə? Yəni zaten bilirsiniz ki, Bakı Birlik Təşkilatı olaraq həm mən, həm Hacı Ramin, düzdür o vaxt Əli Kaspiyan İnformasiya Mərkəzi təsis edilməsə də, amma bizim müştərək və digər dostlarımız Bakı kəndlərindən, ölkə daxilindən, ölkə xaricindən çox möhtəşəm bir kampaniya başladıq və əskərlərimizə yardım olduq. Gedirdik, başa çıxırdı cəbhə bölgəsində, hətta arxa cəbhədə belə ailələrini ki qalmışlar, onlar da çalışırdı ki başa çıxaq. Və cəmiyyətdə heç olmasa müəyyən qədər, belə demək mümkünsə, qazilərin yanında bir fikir formalaşmışdı və Tərtər faciəsi əslində əksərən aprel qazilərinin başına gətirilmişdi orada işgəncələr və biz baxıb görürük ki, misal üçün, kapitan Vaqif Abdullayev aprel döyüşlərində fərqlənmə ilə iştirak eləyib, hətta mükafat da alıb, amma buna baxmayaraq onu da o işgəncələrə cəlb etmişdilər. Polkovnik leytenant Pərviz Pirməmmədova Tərtərdə amansız işgəncələr verirdilər ki, Polkovnik Polad Həşimovun üzünə dur, onu da gətirək bura. Yəni, deməyim nədir? Əksərən aprel döyüşlərində fərqlənmə ilə iştirak eləmiş insanları bax bu prosesdə sanki ət çəkən maşından çəkmək planı var idi. Mən düşünürəm ki, bunu məxsus olaraq ona görə eləmişlər ki, ictimailəyə təsir göstərə bilsinlər. Amma konkret olaraq 7 nəfərdən əgər söhbət eləsək, bu 7 nəfərlə biz tək-tək görüşdük, bir istisna, yəni biri bizdən qaçır və düşünürük ki, oyun onun üzərində qurulub. Biz zəng vuranda deyir ki, misal üçün, Masallıda yas yerindəyəm, Masallıda qohumları zəng vuruna deyir, Bakıdayım. Yəni, bu artıq məlum edir ki, bəli, bu yalan var ortada, İsmailov Bəhruz. Və əsas məsələ burada nədir? 7 nəfərdən 4 nəfəri öz ərizəsini geri çəkdi. Və onlardan ikisi etiraf elədi ki, bizi aldadıblar. Deməli, birini aldadıblar ki, bu, bilirsiniz, hərbi xidmətdə olmuş, bilirsiniz, kontuziyası olan bizim qazi qardaşlarımızdır. Bəzən onların təzyiqi düşür, halları pis olur. Yəni, məcbur gedirlər hansı bir tibbi yardım alırlar. Biri tibbi yardımdan çıxan kimi, kontuziya alından sonra. Ona bu məsələdə xəbər veriblər və videonu ona göstərmədən sırf bir nəfər qaziləri təhqir eləyir. İran Fars Molla rejiminin agentidir, ölkədə ixtişaş yaratmaq istəyir. Heç videonu göstərmədən imza attırıblar. İkinci qazi isə deyiblər ki, biz sadəcə 100 manat cərimə, bir də videonun silinməsini istəyirik. Və hər ikisi ilə görüşəndə ki, mən ərizəni göstərdim ki, burada yazılıb ki, bir il həbs olunsun və burada sənin imzan var. Ay qardaş, sən mən tanıysan, mən niyə bir il həbs elətdirmək istəyirsən? Və onlar etiraf elətdilər ki, biz aldatılıblar və ən çox pis təsir eləyən də bizim Rüfət qardaşımız var, ki, 7 nəfərdən biri idi. Məsələn, o başa düşdü ki, kimsə alət kimi, kimsə silah kimi istifadə edir ki, Abid Qafarovu onun əli ilə vursun. İctimai və siyasi figuru həbs etməmişdən öncə ictimai rəyi formalaşdırmaq zəruridir. Və görsənən budur ki, bax, bu işdə ictimai rəyi formalaşdıran Ceyhun Ağayevdir. Niyə? Çünki o həm qazilərlə əlaqədar olan bir ictimai birliyin sədridir və biz baxıb görürük ki, 7 nəfər ərizə verməyinə baxmayaraq, yalnız bu videolar çəkilirdi TikTokda, Facebookda, Instagramda, Facebookda paylaşırdı müsahibə və s. və laxır. Yəni,
canfəşanlıq göstərirdi və bir partiya sədri, Azərbaycan Vətənpərvərlər Partiyasında sədri, onu bu işdə dəstək olurdu. Amma ilk aşamada onlar ictimai rəyə uduzduqlarını gördülər və Xəzər rayon məhkəməsinin qarşısında bir geri çəkilmə oldu, yenidən növbəti dəfə tullanış üçün və piyasaya növbəti bir məşhur qazını daxil elədilər. Söhbət Ülfət Həsənovdan gedir. Amma bilirsiniz, cəmiyyətin artıq xalqın gözü tərəzidir və cəmiyyət ağı qaradan seçməyə başlayır. Çox təəssüf ki, hətta Ülfətin də, misal üçün, bu işə müdaxiləsi ictimai rəyi dəyişə bilmədi. Yəni, siz xatırlayırsınız, 4 iyul tarixində məhkəmədə, onlar məhkəmədən çıxanda insanların reaksiyasını, yəni, mən xəcalət çəkdim, kadrlarda da var, çox məyus oldum ki, bir insan gedir, döyüşür, yaralanır, qazi olur, gəlir və uğrunda savaşa getdiyi, qorumaq üçün, onu qorumaq üçün savaşa getdiyi xalqın nümayəndələri sənə ağır olsun deyir, səni fitə basır. Axı, bu bir addım atmamışdan öncə fikirləşmək lazımdır ki, mən kimə qarşı hansı addım atıram. Yəni, bu mənim o çıxışma baxanlar da bilir. Orada ümumiyyətlə təhqir yoxdur, ümumiyyətlə, indi də inkar eləyirəm. Ceyhun Ağayev özü etiraf edib ki, mənim üçün ən ağır cəzanı bir il həbsi o tələb eləyib ki, ərzədə yazılsın. İndi biz baxıb görürük ki, digər bir qazində qoşulması ictimai rəyi formalaşdırmağa heç bir halda kömək eləmədi. Və biz indi nə görürük? Görürük ki, iki deputat bu məsələyə reaksiya verir. Söhbət Vaqif İskəndərov və Cavid Osmanovdan gedir. Və maraqlı tərəfi nədir? Həm Vaqif İskəndərov, həm Cavid Osmanov. Biz 18 mart tarixində, yəni 2022-ci ildə 120 adba-ad ünvanlı yazılmış məktub Milli Məclisin poçtkutusuna da atıldı. O daxil olanda qeydiyyat şöbəsində orada var. Çox təəssüf ki, həmin gündən bugünə Cavid Osmanov və Vaqif İskəndərov daxil olmaq şərti ilə heç bir deputat bu məsələyə reaksiya verməyib. Yəni, bu boyda geniş miqyaslı bir cinayət baş verib, artıq Avropada bunu senatorlar, parlamentarlar müzakirə edir, öz parlament mənsublarımız isə bu barədə susur. İkinci bir nöqtə nədir? Deməli, biz bilirik ki, əfsuslar olsun ki, 34 qazi bugünə qədər intihar edib və 44 günlük savaşdan sonra artıq, bəli, 15-ci qazi idi ki, özünü yandıraraq intihar elədi. Bu qədər qazi əgər intihar edirsə, deməli, Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə intihara təhrik və yaxud da sövq etmə maddəsi ilə cinayət işi qaldırılmalı idi. Amma biz bunu müşahidə eləmirik və ümumiyyətlə bu qazi intiharlarına bu iki deputat heç bir reaksiya vermədiyi halda İndi əcaba nə oldu ki, birdən-birə Abid Qafarov qaziləri təhqir eləyib, qanun qarşısında cavab vermək lazımdır, ölkədə ixtişaş yaratmağa cəhd eləyir, qaziləri üz-üzə qoyur və s. və laxır. Əcaba, əfəndilər, nə olub sizə? Və ölkədə bu qədər saytlar ola-ola, ay Cavid Osmanov, ay Vaqif İskəndərov, niyə məhz Pravda saytına siz müsahibə verirsiniz? Ülfət Həsənov, niyə Pravda saytına sən müsahibə verirsən. Milli dəyərlər üzərində formalaşdırılmış və fəaliyyət göstərən saytlarımız yoxdur. Ülfət Həsənov tərəfindən istər Cavid Osmanov və Vaqif İskəndərovun o ittihamları ki, var ki, Abid Qafarov qaziləri üz-üzə qoyur, çaxnaşma yaratmaq istəyir və s. və laxır. Birincisi, 7 nəfərin iştirakı ilə, yəni biz zaten gördük ki, əzəsini geri çəkənlər dedilər ki, bizi aldatmışlar. Əgər onları aldadıb imza atıblarsa, deməli ortada bir oyun var. Məhkəmə prosesi özü də əslində bizə göstərir ki, burada bir siyasi sifariş var. Və sifarişin hansı təbəqədən olması artıq bizə gül kimi aydındır. Mən ilk öncə fürsətdən istifadə edib, bax bu məsələdə, Həm Abid Qafarovun şəxsini, həm bizim apardığımız ümumi işə dəstək olan, müdafiəsinə qalxan bütün insanları istər ayrı-ayrı fərd olaraq, istər ictimai birlik olaraq, istər siyasi partiya və yaxud da təşkilatların üzvləri və sədirləri olaraq hər kəsə təşəkkür edirik. Bilirik, hər kəsin mövqeyi bu məsələdə fərqli ola bilər.
Amma bizim mövqeyimiz budur ki, Abid Qafarovun həbsinə çalışan əlləri dirsəklərinə qədər Azərbaycan əsgərinin qanına batmış Tərtər faciəsinin təşkilatçıları və icraçılarıdır. Bu bizim bir mənalı və qətiyyətli mövqeyimizdir. İlk öncə mən Xəzər rayon məhkəməsində məhkəməyə verilmişdim, amma 28 iyun tarixində keçirilən iclasda hakim Tərlan Əkbərov bu işi Yasamal rayon məhkəməsində göndərməyə qərarı gəldi. Səbəb ona görə ki, bu müsahibə Yasamal rayon məhkəməsinin qarşısında baş vermişdi. Amma biz bilirik ki, bu cinayət prosesual məcəlləsinə əsasən mənim yaşadığım ünvanda da məhkəməyə verilməyim normaldır və qanuna uyğundur. Bu iş icraata götürülməməli idi. Dəfələrlə etirazımıza baxmayaraq, istər Xəzər rayon məhkəməsində, istər Yasamal rayon məhkəməsində, bu iddia ərizəsində xüsusi ittiham qaydasında şikayətin tələbi pozulur. Birinci, həmin ərizədə nəzərdə tutulan cinayətin məkanı və zamanı yoxdur. Bu bir. İkincisi, xüsusi ittiham qaydasında və xüsusilə 144 və 148-ci maddələr şəxsiyyətə qarşı yönəlik cinayətlər silsiləsindəndir. Amma mənim çıxışım ümumi xarakterli idi, hətta heç bir təhqir olmasa da belə ümumi xarakteri olduğuna görə xüsusi ittiham qaydasına düşmür bu iş. 6 iyul tarixində keçirilən məhkəmədə mənim vəkilim, mən öz vəkilimdən imtina elədim və yeni vəkilim Elçin bəy Sadıqov İşlə tanış olmaq üçün bir həftə vaxt istədi, amma hakim ona nə qədər gülməli səslənsə də 15 dəqiqə vaxt verdi. Yəni, görsənən budur ki, həmin bu cinayətkar çətə Abid Qafarovun həbsini istəyir. Buna şübhə yoxdur, amma nə qədər mümkündürsə o qədər də tez istəyir. Heç bir təxirə salma istəmir. Və 6 yıl tarixində olan məhkəmədə yaşananlar da insanların göz qabağında oldu. Məni məhkəmə zalını tərk etməyə qoymurdular, fiziki olaraq zor tətbiq edib məni orada saxlamaq istəyirdilər. Bu ölkədə qanun və hüquq işləmir. Mən məhkəmə icraçılarını ölkəmizin, dövlətimizin ana yasası, konstitusiyanın təqsirsizlik prezumsiyası maddəsinə itaətə dəvət elədim. Amma onlar itaət eləmək istəmədilər. Və dedilər ki, yox, biz fiziki olaraq qarşımı tutmuşdular. Məhkəmə zalını tərk edəndən sonra foyədə artıq mən çölə çıxmaq istəyəndə 3 polis nəfəri mənim əlimdən, belimdən, kəmərimdən tutub dartmağa çalışırdılar. Və indi bilirsiniz, həm çəki, həm də bu son zamanlar idmanla məşğul olduğuma görə mən onları arxamca qapıya tərəf sürüyə bildim və qapının ağzında Reaksiya TV-nin rəhbəri Zaur Qəriboğlu əlimi ona uzatdım ki, Zaur, yapış əlimdən dart mən bayram. Və Hacı Ramin Buzonalı da orada idi, Kim TV rəhbəri və digər insanlar, 4 nəfər yapışdılar və məni polislərin əlindən bəli dartıb aldılar. Yəni, bu özün hamısı göstəricidir ki, burada həbs yəni iradəsi var, artıq mənim hökmüm verilib. Sadəcə bu bürokratik formallıq, yəni sənəd-sünəd işini istəyirlər qaydasına salsınlar. Ekspertiza barəsində, yəni yayılandan sonra bir çox hüquq müdafiəçi və vəkillər mövqe bildirdilər. Maraqlı nədir? Adətən ən tezi bir aya gələn ekspertiza rəyi, bax bu işdə 48 saatdan da daha az zamanda təmin edildi. Və ekspertlər ora yazıb ki, Abid Qafarov bu çıxışı ilə Ceyhun Ağayev, Şirinli Yusif və İsmailov Bəhruzu şəxsən təhqir eləyib. Ya, bilirsiniz, bu bizim ölkəmizdə o qədər absurd şeylər baş verir ki, hərdən absurdistan demək edə insanlara gərək təəccüblü gəlməsin. Yəni, həbs eləmək istəyirsiniz bu aydındır, amma yəni, nə əcələdir, nə təcili var burada, nə iş var burada. Tərtər faciəsində bizim əsgərlərimizi döyən, öldürən, zorlayan, onların qadın ailə üzvlərini ora götürüb min bir təcavüzə məruz qoyanlar azadlıqda və vəzifə başındadır. Onlar qala-qala bu işi araşdıranlara ilham aslanır və Abid Qafarovu həbs eləmək nə deməkdir? Onda elə çıxır ki, növbədə Kim TV rəhbəri Hacı Ramin bəydir. Yəni, növbədə onu artıq şərləyib həbs eləməyi planlaşdırır bu çətə, cinayətkar çətə. Yəni, bu gedişatla biz hara gedirik? Həmin bu ekspertiza rəyi çıxandan sonra biz artıq bilirik ki, 13 iyul tarixində keçiriləcək məhkəmənin nəticəsi nə olacaq?